Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində, demək, belə bir də ev çəkib təqdim edirəm. Həyət evi, sot yarım içində. Hardasa bir 45-50 kvadratə yaxın, 50 kvadratə, 50-55 kvadratə yaxın üç otaqlı ev çəkib göstərəram hörmətli izləyicilər. Bu evimizin həyətidir. Hal-hazırda evimiz tamamlanmayıb, yəni işləri var. Həyətin metlağıdır, darvazası da qoyulacaq. Baxın ev çəkib göstərəram. Bu həyətidir, maşın, baxın, maşın giren həyətidir. Yəni maşın rahatlıqla iki dərəcə maşın girə bilər. Giriş qapazəsi orada olacaq. Mən evin fasad görünüşünü çəkib sizə göstərirəm, hörmətli izləcilər. Paket kırı şalı, 3 otaqlı evdir. Qiymət çox Çox necə deyim, ucuz qiymətə verilir var. Yəni əli yanında satılır. Deyim biləsiz. Kim alsa udacaq. Bu evin həyətində bir də məngal qurub görürsünüzmü? Əlavə işləri də var həyətdə. Bilirəm ki, darvazası qoyulacaq, həyətin beti ağırlanacaq. Evin üstünü fasada vurulacaq. Qalxağım deyimizə. Evin içində təmir gedir hal-hazırda. Yəni bir də şəkil göstərərəm ki, yəni təzicə satılmalıdır. Baxın bu perxojur. Yəni bura e, gələcək gire, perxojur dəhliz điyanı, pəncərəsizə də qoyulub həmsə. Pol taxtaları, yəni döşəməsi taxtadır, vurulub, şpaklövka sivrulub, e, aboyazat vurulacaq, döşəməsi laklanacaq və qapılar qoyulacaq. Pəncərəsinə də görürsüz, qarşısında maneə yoxdur, işıq düşür, günəş şırıb. Bu evimizin gələcək gir giriş icəri, demək, dəhlizdən içəri bura, demək, e, qonaq otağı kimi nəzərdə tutulub. Yəni bura deyim, qonaq otağı da, nəzərdə tutulub. Burda sağda bir dənə yataq otağıdır. Evimiz e, kürsüyə kimi daşdırıb, beton mənövrəsi var və kürsüdən sonra e, kərpiclə tikilib. Divarlarını görürsünüzmü? Baxın, kərpiclə tikilib. Bu ikinci yataq otağıdır, geniş qonaq otağıdır. Hörmətli izləcilər. Hörmətli izləcilər, kim istəsə bilər, bu vəziyyəti də ala bilər. Burda da mətbəxidir. Mətbəxidir. Kim istəsə bu evi bu vəziyyətdə təmirsiz vəziyyətdə ala bilər, özü təmir edə bilər. Əgər istəsə tam təmirli elib ev veriləcək. Просто hal-hazırda pulu olmadığına görə ev yəisini təmir edib verə bilmədik. Kim olsa bu beh verəcək, bu evi təmir edicək, təhvil verəcək olar. Evimiz çox qiyməti təcili satılır, yəni. Qiymətini qeyd edəcəm aşağıda yazacam və nömrəm də göydən olacaq. Ələbətt suallarınız olsa verəsiz. Evimiz Masadza kəsəbəsində marshrutla arası 250 metr məsafədədir. Hörmətli izləyicilər, evimiz çox gözəl bir yerdə yerləşir, ikinci araza çatmamış bir ərazidədir. 3 otaqlı evimizi e, sənədi də çıxarışdır. Xoş gəlmisiniz kanalıma də abunə olun. Sağ olun, sağ olun.